Salam, mən Həsənova Əfsanə, Ucar rayon Müsüslü kənd 8 saylı kitabxananın filial müdürü. Bu gün mən sizlərə Dünya Xərçəng günü haqqında qısaca məlumat vermək istərdim. Dünya ictimaiyyətinin diqqətini xərçəng xəstəliyi ilə mübarizəyə cəlb etmək məqsədi ilə bütün dünyada 4 fevral hər il Dünya Xərçəng günü kimi qeyd edilir. Xərçəng xəstəliyi ilə mübarizəyə həsr edilmiş bu beynəlxalq gün 2005-ci ildə xərçəng əleyhinə Beynəlxalq İttifaq tərəfindən təsis edilmişdir. Dünya Xərçəng gününün qeyd edilməsində əsas məqsəd dünya ölkələrinin diqqətini aktuallığı ilə hər il artan bu ictimai səhiyyə probleminə cəlb etmək və xərçəng xəstəlikləri ilə mübarizənin yalnız birlikdə aparıldıqda effektiv olmasını bir daha dünya ictimaiyyətinə xatırlatmaqdır. Azərbaycanda da Dünya Xərçəng günü hər il təntənəli şəkildə qeyd olunur. Geniş əhali arasında xərçəng xəstəliyinin profilaktikası, erkən diaqnostikası və müalicəsi nə dair məlumatlandırılması məqsədi ilə 24 yanvar 15 fevral tarixlərində Milli Onkologiya Mərkəzi tərəfindən Bakı və regionlarda silsilə maarifləndirmə tədbirləri təşkil edir. Maarifləndirmə tədbirləri zamanı Azərbaycanda tez-tez rast gəlinən xərçəng xəstəlikləri, o cümlədən ağciyər xərçəngi, yoğun bağırsaq xərçəngi, süd vəzi xərçəngi, uşaqlıq boyun xərçəngi və prostat vəzi xərçənginə dair vətəndaşlara faydalı məlumat verilir. Tədbirlər zamanı əhali arasında xüsusi hazırlanmış buklet və lifletlərdən paylanılır. Bununla yanaşı, Milli Onkologiya Mərkəzinin təcrübəli həkim onkoloqları tərəfindən vətəndaşların xərçəng xəstəliklərinə dair bütün sualları cavablandırılır.